bilirsiniz ki, günlərdə Azərbaycanda hər kəsin danışdığı bir məsələ var, ibadət. 13 ildir ki, zəncirlənərək Toyuq inində saxlanılan ibadətdən söhbət gedir. Həmən kətdəyə tamaşaçılar psixoloqumuz Elnur Rüstəmovla birlikdə gəlmişik. Amma bu dəfə gəlişimiz tam fərqlidir. Mənim bildiyimə görə, artıq rayonun baş həkimi, o cümlədən rayon icra hakimiyyətinin nümayəndəsi də buradadır. Bir az sonra biz həmən ailə ilə, ibadətin anası ilə, qohumları ilə görüşəcəyik. Hər halda əsas məqsədimiz ibadətin xəstəxanada yerləşdirilməsi, anasının xəstəxanada, hər ikisinin birlikdə xəstəxanada yerləşdirilməsi və müalicə olunmasıdır. Gəlin, ümid edək ki, ana razılaşacaq. Hoş gördük, hoş gördük sizi. Hoş gördük. Hoş gördük. Hoş gördük. Mən qeyd edeyim ki, Nigar xanım icra hakimiyyətinin nümayəndəsidir. Cəlil müəllim isə rayon xəstəxanasının baş həkimidir. Hoş gördük sizi. Nigar xanım, bizdən sonra gəldiniz mi siz? Bəli. Ailə ilə danışdınız. Biz xanımla da görüşmüşük, bir neçə dəfə görüşmüşük. İcra hakimiyyətində də görüşmüşük, onun evinə də gəlmişik. Ana övladının verilməsinə hələ ki narazılıq edirdi, amma inşallah ki razı olacaq. İbadət gilin həyatında yəz tamaşaçılar günlər öncə, bax yenə də mən buradaydım, bura gəlmişdim. Burada deməli ibadət saxlanılırdı. Mən məlumat aldım ki, bu yerdə xeyli dəyişikliklər olub. Buyurun, indi gördüyünüz bu yerdən əsər əlamət yoxdur. Təmir eləyiblər, artıq burada döşəyi götürübdülər. Gördüyünüz kimi yerdə çörək qırıntıları da yoxdur. Hətta tavanı belə düzəldiblər. Gəl içəri, Zaur, gəl içəri. O tordan, o çirkabdan, o belə deyək, iğrənclikdən heç bir əsər əlamət yoxdur. Ən əsası da odur ki, artıq ibadət burada yoxdur. Arxuslu, bax, niyə razı deyilsən ki, orada müalicə olunsun? Mən razıyam, niyə görə razı deyiləm ki? Yoxsa, axı sən dedin ki, sonra mən istəmirəm, anası istəmir. Daha doğrusu sən yox, anası. Anası da istəyir düzəlsin, sadəcə olaraq danışıqla sözlər düz gəlmədiyi üçün anası gətirdi uşağı. İstəyir anası da sağaltmaq. Ana da istəyir sağaltmaq. Yox, mən vermirəm uşağı. Mən onu 6 aylığından burada gətirmişəm, beləm yerində doğmuşam. Bəli, mən saxlamışam onu. Hədə sən bu başımı görürsən, ağarıb başım dərdimlə. Dərdimlə ağarıb. Necə sən, və sən danırsan, mən danıyam da. Mən onu zəhmət çəkib saxlamışam. Yaxşısa. Mən zəhmət çəkmişəm, saxlamışam, vermirəm. Hədə, yox, sən... Mən vermirəm. Övladımdır. Ha, sən öləcək, öləcək. Öz övladımdır. Samahatçı avariya düşür, mənki də dərd tapıb ölür. Mənki də dərd tapıb. Yox, indi məsələ belədir ki, sənin əlindən onu kimsə almır. Sənin əlindən, bax, hanım bizim baş həkimimiz gəlsin. Sənin əlindən kimsə almır. Sənin əlindən niyə alsınlar ki? Mən də vermirəm, də vermirəm. Anlayam. Qoy, gözümün qabağında qalsın. Mən uşağı vermirəm. Mən görürsən necə gəlmişəm. Bu neçə dəfələrlə itib. Videoda tapmışıq, televizorla tapmışıq. Belə qərara gəldik ki, anası belə istədi ki, 1-2 gün sonra, ki 1-2 gün sonra xəstəxanaya göndərəcək. Özü də nə deyirəm, özüm də gedəcəm. Mən yiyəsiz uşaq buraxmıram. Mənim uşağım xəstədir. Oldu. Heç kimə gözdən gözümdən uzağa qoymayacağam. Yəni deyirsiniz ki, özünüz də getməlisiniz də uşaqla. Gedəcəm, qayıdacam. Bəli. Gedəcəm, qayıdacam. Oldu 2 gündən sonra təcili yardım maşını biz xəstəni gedəcəyik. Xəstənin müalicə olunmağa ehtiyacı vardır. Belə götürəndə dünyanın cəmiyyətdə sosial adaptasiyası vardı. Yəni sən də istəyirsən ana bu uşaq rahat gəlsin, sənə kömək eləsin. Burada öz yaşıdları var onun. Yəni belə evdə saxlamaqla anam sən dərddirsən biz bunu başa düşürük. Sağ olsun baş həkim. Nümayəndəlik. Yəni burada məqsəd nədir? Bu psixiatrik dəstək məcburi deyil. Siz razılıq verərsinizsə
kömək eləməyə gəlmişik. Biz bura başqa bir şey gəlməmişik. Yəni sırf bu uşaq da cəmiyyətə adaptasiya olsun. O da yaşıdları kimi bir çıxsın kəndin cavanları ilə. Onun yaşıdları artıq ailə qurub, uşağı var ana. Sən biz ona gəlməmişik. Yəni bağlamaqla o müalicə deyil. Bağlamaq keçmişdə qaldı. Başa düşürəm, yəni bütün hallarda, o sənin yanında gedə bilər, o yeriyə bilər. O yeri yandıram, nəsə eləyə? Heç nə eləməz. Yox, yəni siz orada da hətta zəncirdən gətirib təkrar zəncirlədiniz, bu hər kəsin gözü önündə oldu. Biz də deyirik ki, zəncirləməmən üçün. Biz də deyirik, rahat bax burada indiki bu şəkildə oturması üçün malicə lazım. Yoxsa sizin oğlunuzu kim neynir ki? Kim? Mən neynirəm sənin oğlunu alıb? Sənin bu oğlunu mən aparıb neynəyəcəm? Ay sənə qurban olum ana. Mənə deyirəm... dedilər, ora girən çıxa bilmir. Aa, görürsünüz. Mənə dedilər, ora girən çıxa bilmir. Yalan söhbətdir. Ana, yalan söhbətdir. Yalan deyiblər sizə. İki gün sonra ibadətin anası deyir ki, mən iki gün sonra uşağımı göndərə bilərəm. Hər halda əziz tamaşaçılar, gəlin ümid edək ki, iki gün sonra ibadət yerləşdiriləcək xəstəxanaya. Anası ilə birlikdə gedəcəkdir, çünki ana övladını tək qoymaq istəmir.